Yeni lazer kəsim aparatı Creality Falcon 2 Pro modelini təqdim edirik. Qutu açılışı birazdan təqdim olunacaq. Cihaz təhlükəsiz, səmərəli lazer kəsim aparatıdır. Creality Falcon 2 Pro 40 Watt qutu açılışını edirik. Xeyirli səyahlı olsun. Qutunun içərisindən yenə birinci bizi belə boş karton qarşılayır. Çok güzel paketləsi var. Bir dənə belə list. Çox ağırdır. Boş. Böyle stikerler, Creality'nin stikerleri karşılayır, yapıştırmaq üçün üstüne. Bu kapak üzükləridir. Bir var belə bir list. Bir də yan tərəfləri listi var. Sonra bizi qarşılayanlardan tüstü borusu. Tüstü borusunu sıxan. Sonra gözü qorumaq üçün eynək çıxır, ən vacib məsələlərdən biridir bu. Yəni lazer istifadə edən zaman bu eynəkdən mütləq istifadə etmək lazımdır. Sonra bəzi açar dəstlərimizi şuruplarla bağlamaqdan ötəri. Sonra bu lazer başlığının 1.6 wattlığıdır. 1.6 wattlıq lazer başlığıdır. Yəni bunlar incə işlərdə, incə kardondur, kağızdır, bu kimi şeyləri kəsən zaman istifadə edirsiniz. Yəni bunun istifadəsi çox yaxşı. Qatıq qalamadadır. Bu 1.6 wattlıq əlavə lazer başlığıdır. Bu köməkçi lazer başlığıdır. Yəni. Sonra tüstü kompresoru çıxır paketkadan. Tüstü kompresoru yəni ətrafı tüstü yaymamaq üçündür bu Creality'nin. Bu hər aparatda olmur yəni. Bu yəni profesional aparatlarda həmişə gəlir. Sonra bizi qarşılayır güc kabeli, aparatın adaptörü, çox böyük adaptörü var. Yəni adaptördə 24 volt 10 amperlə işləyir. Çox güclü aparatdır. Sonra bizi USB Type-C giriş kabeli, şotkası, şurupları layında hamısı quraşdırma videosunda görüləcək. Bu əlavə olaraq yəni ekstra şlankdır. Və əsas məsələ lazer aparatının ürəyi 40 wattlıq lazer başlığı. Lazer başlığının da bu hissəsində də qoruyucusu var. Dostlar baxın 40 wattlıqdır. Sürət rejimləri indi
parametrlərindən baxıb deyərik. Tam dəqiq. So, bu hissədə diodlardır, yəni sadəcə lens istifadə etmək üçün, sonra far, yəni yanğın alarmıdır, bu da hava kompresiyonu işə düşən zaman bu hal-hazır başlığında gəlmir. Yəni Creality özəl gəlir bu hissə. Əsas məsələ. Bizi dostlar qarşılayır nümunə üçün taxta mı deyə, dik mi deyə, nümunə üçün qurublar bunu, yəni nümunə üçün istifadə eləməkdən ötəri. Bu nöqtələr lazerin odak nöqtələri, yəni bunlar lazerin testi zamanı istifadə olunur, odak nöqtələridir. İçərər, bu ölçülər təqribən olar 15-in 15-ə, bu da aradasa olar 25-in 25-ə belə bir dik qoyublar, amma lazer aparatı aradasa 5 sm qalınlığına qədər, yəni taxtanı kəsə bilir. Aparatının korpusu, lazer aparatının korpusu. Bu lazer aparatı, yəni demək olar ki, %90% qurulu vəziyyətdə gəlir. Çox ağırdır, adasa bir 10 kilo olar yəni bu. İş sahəsi 40-ın 40-a iş sahəsi var. Aparatındakı öz ölçüləri burada qeyd olunur, tam dəqiq deyil. Sizə mən aparatın ölçülərini qeyd olunur. Aparatın ölçüləri deməli 78-in 65 ölçüsündədir, yəni burada qeyd olunub aparatın ölçüləri. Qeyd olunub, bunu da bir kənara qoyaq, növbəti olaraq. Sonra bizi lazer aparatı haqqında təlimat kitabçası, yəni aparatı necə quraşdırırsan, hər bir şey burada qeyd olunur. Hər bir şey var. Yəni buradan da baxıb az-az quraşdıra bilərsiniz. Sonra bu kənar yuxarıdan işıq salmaq üçün LED başlıqdır. Bu da lazer aparatının yəni kamera hissəsidir. Yəni kəsimi video qeydiyyata almaq üçün. Həmçinin də bu həm də yanğın zamanı yanğın alarmı verir, avtomatik lazeri söndürür, yəni yanmaqdan qoruyur. Bu da. Sonra dostlar, bunlar lazerin aşağı hissələrinə qoyulur. Yəni ki, aşağıdan hava versin deyə ki, yəni nəyi kəsirsinizsə aşağı hissədən yandırmasın deyə. Bunlar indi hər biri quraşdırılacaq öz özlüyündə. İndi bunlar söküb göstərmirəm, quraşdıranda görəcəksiniz. Sonra bu kənar tərəfidir. Bu isə hava, yəni bayaq göstərdiyim borunun giriş hissəsidir. Yəni kullerindən təsis olunubdur. Yəni taxta kəsim zamanı tüstü olanda tüstünü bu hissədən çölə sovurur. Bu da digər bir tərəfidir. Bu da lazer aparatının kənar, yəni dəstəkləridir. Bir budur, bir budur, bir dostlar, çıxardanmadım. Kənar dəstəyidir. Bir ədəd də orta hissədən gələn dəstəkdir. Dostlar, başqa heç bir şey qalmadı. Yəni baxın, yəni çox gözəl pakovkalanmış formada gəlir, kənar dəstəkləri ilə bir yerdə gəlir. Yəni pakovkası güclüdür, yəni bu kargo zamanı hər hansı bir hissəsi əzilsin
və yaxud da ki, nəm çəksin. Yəni hər bir şey, bütün təhlükəsizlik minimum səviyyəyə endirilmiş formadadır. Qutu açılışımız bu qədər.